Günaydın olsun. Hörmətli həmvətənlərim, əzizlərim, canım, ciyərim, vətən həsrəti ilə qohurlanlarım. Gözünüz aydın olsun bugünkü bayram münasibəti ilə. Gözünüz aydın olsun ki, Moskvada Azərbaycan Estrada Teatrı yarandı. Hörmətli tamaşaçılar, indicə sizə təqdim etdiyimiz fraqment Moskvada Azərbaycan teatrının açılışını əks etdirirdi. Artıq bir ilə yaxındır ki, bu teatr Rusiya sakinlərinin, o cümlədən də Moskvada yaşayan soydaşlarımızın sevimli istirahət yerinə çevrilib. İndi teatr özünün bir yaşını qeyd edir və studiyamızın qonağı teatrın bədii rəhbəri və direktoru Sərxan Kərəmoğludur. Onun da Bakıya, Azərbaycana gəlişi də məhz bu hadisə ilə bağlıdır. Sərxan, sabahın xeyir, xoş olun. Sabahın xeyir olsun, proqramımıza. Çox sağ olun. Və elə indicə baxdığımız fraqmentdə Afaq xanım Bəşir qızının sizin teatra, estrada teatrına dediyi xoş sözlər səsləndi. Bu, bir il qabaq olub və artıq bir ildir sizin teatr fəaliyyət göstərir. Onu da deyim ki, xarici ölkədə milli teatrın fəaliyyəti üçün bir il az müddətdir. Amma buna baxmayaraq, bizə gələn səs soraqdan belə bəlli olur ki, sizin teatrınız böyük uğur qazanır və demək olar ki, Moskvada yaşayan soydaşlarımız hər zaman sizin teatra gəlirlər və çox gözəl istirahat yeri tapıblar özləri üçün. Ümumiyyətlə, bax, bu bir il ərzində siz bax, qazandığınız uğurlar nəyə əsaslanır? Bilirsiniz, əvvəla mən səhərin bütün tamaşaçılarını izləyənlər hamısına sabahınız xeyir olsun deyirəm. Təbii ki, Respublikan Xalq Artisti mənim sevimli sənəsi, yəni gözəl insan Afaq xanımın o gül üzünü görəndə artıq sifətlərdə təbəssüm oyanır. Bir ildə Azərbaycan Estrada Teatrı çox nailiyyətləri olubdur. Yəni, bir il bundan qabaq, yəni Azərbaycan Teatr Estradası açılanda, yəni bu da bizim yəni çox böyük şərəf idi ki, yəni Azərbaycanlı yəni həmin səhnədə çıxış eləməmişdi. Moskva Dövlət Estrada Teatrının səhnəsində yalnız 84-cü ildə Əməl Sayın Türk Dünyasından çıxış eləmişdi. Sonra isə bizim Azərbaycan Estrada Teatrının orada açılışı oldu. Deməli, həmin teatrın açılışında Respublikanın xalq artisti gördüyünüz kimi hamımızın çox sevdiyimiz gözəl sənətçi Afaq xanım Bəşir qızı, Respublikanın xalq artisti Niyaməddin Musayev, gözəl müğənni Kəmalə xanım Rəhimli, Könül Kərimova, Teymur Əmrah, sonra deməli həmin tədbirdə bizim deməli Rusiya Dövlət Dumasının rəhbərinin deməli təbrik məktubu oxundu həmin konsertdə. Konsert çox yüksək səviyyədə keçdi. Yəni konsert keçdikdən sonra nəinki Moskvada, eləcə də bütün Rusiyada bu konsert proqramı səsə sorağa səbəb oldu. Konsertdə və həmçinin də bizim gözəl sevdiyimiz Buğani Respublikan Əməkdar Artisti Mələ xanım Eyyubova da iştirak edirdi. Yəni bu tədbirdən sonra bizim deməli, bir çox tədbirlərimiz oldu. Yəni, xalq artisti Niyaməddin Musayevin biz yubileyini keçirdik. SSR-nin xalq artisti Zeynəb Xanlarovanın görüşünü, konsertini biz keçirdik. Bu yaxın günlərdə Novruz və eyni zamanda Mələ xanım Eyyubovanın biz yaradılıq gecəsini keçirdik. Ancaq qarşıdan bizim çox böyük konsert proqramlarımız var, çox böyük işlərimiz var. May ayında, Allah qoysa, Allah deyən olsun, biz deyən olsun. May ayında deməli, həm Moskvada, həm də Azərbaycanda mənim başa çatdığım Gəncədə deməli, biz Azərbaycan Estrada Teatrının bir illik yubileyini keçirtmək qərarına gəlmişik. Artıq Gəncə Şəhər Mədəniyyət İdarəsinin rəisi, mənim əvvəllər Gəncədə işləyən vaxtı mənə həmişə kömək olan, dayaq olan Mina xanım Məlikova və eyni zamanda Gəncə Şəhər İcra Başçısı Eyvaz Babayev artıq bu işlərə mənə köməklik göstərir və artıq mən dəvət almışam. May ayında Moskvada keçirilən bir illik tədbirdən sonra hətta Masallıda da biz böyük bir tədbir keçirtmək istərdik. Həm Gəncədə, həm də Masallıda Azərbaycanda biz bu tədbirin yəni davamını qeyd etmək istəyirik. Çox gözəl. Zərxan, bundan başqa sən bayaq bizim xalq artisti, sevimli müğənnimiz Zeynəb xanımın adını çəkdin və bildiyimizə görə sən Zeynəb xanımın həm menedjeri, həm də prodüserisən. Ümumiyyətlə, bilirsən mi, belə parlaq ulduzlarla işləyirsən,
işleme çok məsuliyyətlidir. Mən bilmək istərdim ki, ümumiyyətlə, Zeynəb xanımla işleme çətindir mi, asandır mı? Ümumiyyətlə, gələcək planlarınız nədən ibarətdir? Bilirsiniz, Zeynəb xanım yəni elə bir sənətçidir ki, əl çatmaz bir sənətçidir. Bəzən də yəni bu xalq tərəfindən və yaxud da ki, bu sənətçilər tərəfindən belə hiss olunur ki, yəni Zeynəb xanıma yəni yaxınlaşmaq, onunla hansı bir iş görmək çətin olar, yox. Mən belə anladım, Zeynəb xanımla düzdür, işləyəndə bir balaca məsuliyyətli olmaq lazımdır. Bilirsiniz, bizim gələcək tədbirlər haqqında deməzdən qabaq mən bir haşiyə çıxım. Müğənnilər var ki, səhniyə gələndə və yaxud da konsert proqramları çıxış eləyəndə bir 10 dəqiqə, 20 dəqiqə gecikirlər. Yəni, bunları xalq gözləsin, yəni bu ulduzdur, bu Azərbaycana tanınırlar, neynirlər, yox. Mən Zeynəb xanım ona görə istəyirin xalq qarşısında, ona görə sevilir ki, Zeynəb xanım üçüncü zəng vurulanda Zeynəb xanım artıq zaklüstə durub dayanmışdı. Yəni ona görə bu SSR-nin xalq qarşısı və ona görə belə insanlarla işləmək asandır. Bizim yəni Azərbaycan İstirahət Teatrının bu bir il, yəni ilin axırına qədər bir çox tədbirlərimiz var ki, yəni həm may ayında, həm sentyabr ayında, oktyabr ayında, noyabr ayında bizim tədbirlərimiz var və ondan da başqa deməli sentyabr ayından başlayaraq bizim Zeynəb xanımla birlikə, yəni Zeynəb xanımın konsertləri var həm Moskvada, həm Rusiyanın bir çox digər şəhərlərində. Artıq Moskvada konsertlər keçiriləndən sonra bir çox məktublar, faxlar mən qəbul etdim və bu səfər yanında mənim əsas fikrim oydu, dünən Zeynəb xanıma da mən çatdırdım mənim məktublar ki, yəni orada uzun illər, 20 il, 30 il yaşayan azərbaycanlılar var ki, onlar mənə müraciət ediblər, həm faxları da var ki, yəni bizim gəncliyimiz, cavanlığımız Zeynəb xanımla keçir, yəni onun mahnıları biz eşitmişik, sevmişik, biz istərdik ki, hə, Zeynəb xanımı bir daha canlı gələk, onun canlı səsinə qulaq asaq və eyni zamanda bizim oktyabr ayında ştatda, yəni Amerikada, Vaşinqtonda, sonra Chicago'da və eyni zamanda Toronto şəhərlərində konsert proqramlarımız artıq mən danışmışam, həll etmişik. Allahın köməkliyi ilə bir çox, bir 8-9 bizim konsertlərimiz olmalıdır Zeynəb xanımla birgə. Zeynəb xanımın konsertləri olmalıdır, mən təşkil edirəm bunları. Çox gözəl, çox gözəl. Uğurlar arzulayırıq. Çox sağ olun. Amma gəl qayıdaq, bugün hansı gündür? Bu günləri aprelin biridir. Dedilər ki, mən üzr istəyirəm, mənə Allahdılar gətirdilər, səhər saat altdan burada mövzum. Dedilər ki, zavtırıq verəsiniz. Nə oldu, zavtırıq vermədilər siz burada? Olacaq, zavtırıq da olacaq. Mən edə bildim ki, yenə zavtırıq olar, olmadı da mən. Onsuz da ham alladır məni, büyünə Allah, tamamilə alladırlar məni. Valla, bu aprelin biri beynəlxalq gülüş günüdür. Ümumiyyətlə, Sərxan, sən cavan olsan da, amma yəni səni artıq tamaşaçılar, gəncə tamaşaçıları, düzdür, Bakıda bir o qədər də olmasa, amma gəncə tamaşaçıları səni gülüş ustası kimi tanıyırlar. Və mən bilmək istərdim, siz Moskvada estrada teatrında qoyduğunuz tamaşalar, ümumiyyətlə, olur mu belə yumoristik tamaşalar yoxsa? Yox, bilirsiniz, birinci biz estrada teatrında tamaşaları qoymuruq, səhnəciklər hazırlayırıq. Amma səhnəciklərin hamısı da ki, artıq gülüşdür, gülüşlə bağlı komediyalar, intermediyalar ilə özüm həm də çıxış edəyəm. Teatrın həm rəhbəri, həm direktoru, həm aktyoru, hamısı özüm. Yox, tərəf müqavilələrim var mənim, Rusiyanın məhtər artistləri var və eyni zamanda mənim Azərbaycanda yaşayır Əminə xanım Babayeva. O da mənim tərəf müqavilimdir. Lazım olanda, yəni həmin hissələr var ki, tərəf müqavilim olan səhnəciklər lazım olanda, Əminə xanım buradan gəlir. Moskvada biz həmin səhnəciklərdə oynayırıq. Və eyni zamanda Zəminə Cəfərzadə var. Müəlliflər müxtəlif qabaqlar mən tema çox idi, amma yazan yox idi. Yaxşı yazan yox idi. İndi yox, tema yox idi, yazan çox idi. İndi bu tema çoxdur, yazan yoxdur. Yəni yazıb onu təhvil verən yoxdur. Yəni bunu oynuyor. Ona görə bir balaca çətinlik çəkirik. Bir balaca çətinlik çəkirik, amma nəsə bir tapıb oynayırıq da. İndi hər halda yəqin ki, Azərbaycanda belə müəlliflər çoxdur. Bəlkə əlaqə saxlasanız. Amma rusca olmalıdır, eləmi? İntermediyalarınız. Rusca yox. Azərbaycanca, amma elə səhnəciklərimiz var ki, həm rusca, həm azərbaycanca. Yəni, azərbaycanlı da baxanda başa düşür, həmin səhnəciyi anlayır ki, orada nədən söhbət gedir, elə rus da baxanda anlayır, başa düşür ki, söhbət nədən gedir. Bir sualım da var. Sərxan, ümumiyyətlə, bax, tamaşaçı sarıdan, yəni,
tek Moskvada yaşayan soydaşlarımız gelirler sizin tamaşalara yoksa? Elbet ki Moskvada yaşayan tamaşaçılar gelir. Ruslar olur onlar. Ruslar olur, çok az olur. Ruslar sokalır. O da bizim yalnız konaklarımız olur. Duma'dan, sonra Kremlin aparatından, sonra deputatlar olur. Yalnız konaklarımız olur. Ancak böyle Ruslar bilet alsınlar, bizim tedbirlerimize gelsinler, baksınlar. Yok, öyle şey yoktur. Olar Allah korusun. Allah'a kömekliyim. Olar. Hadi ki olsun. Yine de kaydıram gülüş gününe. Bugün sen tamaşaçılarımızı ne armağan etmeyi isterdin? Söhbətimizden sonra ben isterdim ki bizim güzel tanıdığımız Altay Məmmədovun Kişilər komediyasının esaslarında da kişilerden hiç ne koymamışam. Onu tamamilə değişmişik biz. Həmin o komediyadan bir hissə verirlər, Allah buysa baxarsınız, gülərsiniz. Aha, çok güzel. Beləlik, hörmətli tamaşaçılar, biz indi sizə fragment təqdim edəcəyik. Vaxtımız tamam olur ki. Hə, sözüm var. Yücan sağlığı, uzun ömür arzulardım. Mən bütün Azərbaycan xalqına bugünkü gündə arzu edərdim ki, o sifətlərindən gülüş əysik, təbəssüm əysik olmasın. Ocaqlarından musiq sədələri əysik olmasın. Ocaqları həmişə bərəkətli olsun. Həmişə Azərbaycan xalqı bir-birinə can desin, can əşitsin. Hamıya uzun ömür, can sağlığı arzulayıram. Çox sağ olun.